Zaqatala rayonunun Aşağı Tala kəndində Yaponiya hökumətinin ot kökləri və insan təhlükəsizliyi qrant yardımı proqramı çərçivəsində 3 nömrəli uşaq bağçası yenidən tikilərək balacaların istifadəsinə verilib. Uşaq bağçasının açılış mərasimində Yaponiyanın ölkəmizdəki səfiri Chunichi Wada, Zaqatala rayon rəhbərliyi və kənd sakinləri iştirak ediblər. Layihənin məqsədi 1939-cu ildə inşa edilmiş və 2012-ci ildə Zaqatala rayonunda baş vermiş zəlzələ nəticəsində istifadəyə yararsız hala düşmüş Aşağı Tala kənd 3 nömrəli uşaq bağçasının sökülərək yerində yeni bina inşa etmək və uşaqların məktəbə qədər təhsil şəraitini yaxşılaşdırmaqdan ibarətdir. Layihənin icrası üçün Yaponiya hökuməti 150.549 manat vəsait ayırıb. Uşaq bağçasının açılışını bildirən lent kəsildikdən sonra tədbir iştirakçıları yaradılan şəraitlə tanış olublar. Zaqatala rayonunun Aşağı Tala kəndində bağça açılışı tədbirində iştirak edirik və Zaqatalada zəlzələdən zərər görmüş bağçanın yenidən tikinti layihəsidir və bildiyiniz üzrə Yaponiyada da tez-tez zəlzələlər baş verir. Tez-tez yeraltı təkanların baş verdiyi Yaponiyadan belə dəstəyin verilməsi xüsusilə əlamətlər və mənalıdır bizim üçün. Ümid edirəm ki, indidən sonra da Yaponiya, Azərbaycan və Yaponiya-Zaqatala arasındakı əlaqələr daha da möhkəmlənəcək. Bu il Azərbaycan və Yaponiyanın diplomatik əlaqələrinin qurulmasının 30 illiyi idi. Ümid edirəm ki, daha 30 il bu əlaqələrimiz bu cür davam edəcək. Daha sonra Yaponiya ilə Azərbaycan arasında diplomatik münasibətlərin yaranmasının 30 illiyi münasibəti ilə rayon icra hakimiyyətinin maliyyə dəstəyi ilə salınan Yaponiya-Azərbaycan Dostluq Parkının açılış mərasimi keçirilib. Parkda Yapon mənşəli 10 ədəd sakura ağacı əkilib, uşaqlar üçün yerləncəklər quraşdırılıb. Qeyd edək ki, Yaponiyanın Azərbaycandakı səfirliyi ilə Zaqatala rayon icra hakimiyyəti arasında əməkdaşlıq 2007-ci ildən uğurla davam edir. Dost ölkənin qrant yardımı proqramı çərçivəsində Zaqatalada məktəb tikintisi, tibb və ekologiya, su təchizatı və digər sahələri əhatə edən ondan artıq layihə reallaşıb. Pərvanə Mustafayeva, Vüsalə Cərçiva, Bəşir Rəhimov, Zaqatala.